Ben İlgar Tahiroğlu, Merkezi Gömrük Hospital Kardiyoloji Şöbəsinin rəisi. Ben bugün size TAV əməliyyatı hakkında məlumat vermek istedim. TAV əməliyyatı nədir? Döş qəfəsi açılmadan, ayaq damarından veya başka koltuğu altı damardan girilerek ürün daralmış aorta klapanını yeni bir klapanla əvəz edilməsi əməliyyatıdır. Bu əməliyyatın açıq ürək əməliyyatından fərqi ondadır ki, xəstəyə ümumi anesteziya verilmir, heç bir kəsik aparılmır və əgər hər şey qaydasında gedərsə, xəstə 24-48 saat sonra evə yazılır. Bu əməliyyat daha əvvəllər xəstənin öz hesabına ödənildiyi üçün daha az və daha nadir olaraq icra edirdik bu əməliyyatı. Artıq bugün icbari tibbi sığortanın dəstəyi ilə bugün bu əməliyyat aktiv şəkildə icra edilməkdədir. Ölkəmiz üzrə ən çox əməliyyatın olunduğu və ən professional ekip olaraq 24 saat xəstələrimizin xidmətindəyik. Və bu əməliyyatın ən böyük üstünlüklərindən birisi yaşlı xəstələrdə və əlavə açıq ürək əməliyyatı üçün risk qrupunda olan xəstələrə rahat bir şəkildə heç bir ümumi anesteziya verilmədən, xəstə reanimasiyada yatmadan və komorbid vəziyyətlər nəzərə alınaraq praktiki bir şəkildə ayaq damarından girilərək yeni klapanla əvəz edilir və xəstə ondan sonra yüksək dozda qandırıldıcı dərman içmək məcburiyyətində qalmır. Sadəcə aspirin dərmanı içməsi kifayət eləyir və biz bu əməliyyatı 24 saat öz xəstəxanamızda həyata keçiririk, öz professional ekibimizlə bərabər.